1944-cü il Chicago Konvensiyası bir mənalı olaraq hər bir dövlətin üzərinə bu istiqamətdə mühüm öhdəlik qoyub. Yəni Ermənistan bu günlər bir mənalı olaraq Azərbaycan Respublikasının ərazisində mülki aviasiya gəmilərinin fəaliyyətinə, onun uçuş normal, təhlükəsiz fəaliyyətinə maneə törətdiyi üçün o sözü gedən konvensiyanın kobud surətdə pozuntusudur. Yəni bu məsələ ilə bağlı Azərbaycan Respublikasının rəsmi dairələri Beynəlxalq Mülki Aviasiya Təşkilatına müraciət etməlidir. Sənəd təqdim etməlidir, yazılı formada, rəsmi surətdə ki, yəni bu fakt bir mənalı olaraq ciddi bir problemdir. Ona görə ki, Ermənistan özünün yaxud onun havadarlarının belə deyək, revanşist yanaşması ilə təkcə söhbət burada mülki aviasiya gəmisindən getmir. Burada o mülki aviasiya gəmisində deyək ki, xarici dövlətlərin vətəndaşları uçub Azərbaycan Respublikasının ərazisinə müəyyən məqsədlərlə gəlirsə, yaxud həmin o ərazilərimizə belə deyək, rəsmi məqsədlə, qeyri-rəsmi məqsədlərlə səfər edirsə, bu insanların həyatı təbii ki, sığortalanmalıdır. Bunun təhlükəsizliyi təmin olunmalıdır. Ona görə də hesab edirik ki, Ermənistanın bu son addımı sözün həqiqi mənasında beynəlxalq hüququn, xüsusilə beynəlxalq hava hüququnun ciddi pozuntusudur. Yəni orada qeyd etdiyimiz kimi hər bir dövlətin öz ərazisi üzərində, hava məkanında suverenliyi var. Bu Azərbaycan Respublikasının suveren iradəsinə qarşı edilən bir aktdır, pozuntudur. Ona görə də mən hesab edirəm ki, bu səviyyədə beynəlxalq məsələlər İKAO səviyyəsində gündəliyə çıxarılmalı, həmin dövlətə ciddi xəbərdarlıq olunmalıdır. Bəs hesab edirəm ki, bunlar bu istiqamətdə də belə deyək ki, hansısa hərbi addımların atılmasına bəlkə cəhd göstərirlər, ancaq Ermənistanın siyasi dairələri, onları belə deyək, dəstəkləyən o qüvvələr ki var, onlar yaxşı başa düşməlidirlər ki, Azərbaycan güclü dövlətdir, Azərbaycan regionun güclü dövlətdir, istər hərbi baxımdan, istər siyasi baxımdan və təbii ki, bu onlar üçün sonda ciddi negativ hadisələrin baş verməsinə səbəb ola bilər.